Azərbaycanın igid oğulları düz 2 aydan çoxdur ki, Qarabağda can qoyur, qəhrəmanlıq dastanı yazır. Ancaq təəssüf ki, qoyub getdikləri evlərinin, daxmalarının qapısını aidiyyatı qurumlardan heç kim bir dəfə də olsun döyüb maraqlanmayıb ki, necə siz, nə yeyirsiz, necə dolanırsınız. Həmin ailələrdən biri də Bərdə rayon sakini, hazırda Şuşada hərbi xidmətdə olan Eminin ailəsidir. Yoldaşı deyir ki, 2 aydır 2 övladımla ac yalavac, çarəsiz durumdayam. Qonum qonşu bizə geyim, yemək yardım eləyir. Axı nə vaxta qədər onlar bizə çörək alacaqlar? Sosial yardım üçün müraciət edən xanıma cavab olaraq deyiblər ki, yoldaşın gəlib qol çəkməmiş, sizə heç bir yardım verə bilmərik. Məyər hərbi xidmətdə olan biri ürəyi istədiyi vaxt harasa gedə bilərmi? Bu necə də məntiqlidir? Bərdə rayon icra həkimiyyətinə də müraciət edən xanıma demək olar ki, eyni tip cavab verilib. Məyər yoldaşını biz hərbi xidmətə göndərmişik, get necə dolanırsan, dolan. Axı o oğullar bizim üçün, bizim rahatlığımız üçün bugün Qarabağdadır. Ya da ki, yox. Sizin kimi məmurların kəsibin haqqını yeyərək, yağ bal içində yaşaya bilməsi üçün. Daha ətraflı ailənin öz dilindən eşidək. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hal-hazırda Bərdə rayon, 32-lər kəndində, hal-hazırda Şuşada könüllü qulluqçu olan Emingilin ailəsindəyik. Bax, evin şəraitini görürsünüz, Emingilin. Əslində, biz burada çəkilişi etməkdə məqsədimiz heç də ev filan istəmək zat deyil. Məqsədimiz 2 aydır ki, vətənin qulluğunda olan bir ailənin sosial vəziyyətindən bağlıdır. Ümumiyyətcə, bu sosial yardım, sosial əhalinin sosial vəziyyətindən bağlıdır. Çox Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi insanlara qarşı laqeyd yanaşır. Ay, sistemə vurun, sistemə köçürün. Ay, qardaş, mən acından ölürəmsə, mənim cibimdə 10 manat pul yoxdursa, mənim cibimdə çörək alma pulum yoxdursa, mən burdan gedib sistemə 40 manat, 30 manat neçədir notarisə vermək kağız? Bir qiymət vermək, təzdən apar onu kompüterlə göndər, yol pulu xərc edək. Qardaş, bunu siz sistemə vurdunuz, konkret nümayəndələr təşkil edin. Gəlsin vətəndaşlarının evlərdə baxış keçirsin, onun sosial vəziyyətini bağlı arayışlar hazırlasın və lazımsa o sistemə vurmaq, həmin rayonun, nazirliyin rayon şöbələrində konkret bir sistem yaradılsın, oradan sistemə vurulsun, vətəndaşa rahat şəkildə də verilsin. İndi hal-hazırda biz həmin hərbi qulluqçunu, könüllü qulluqda olan Şuşada döyüşlərdə iştirak edən qardaşın xanımı ilə danışırıq. Anam, nədir problem? 2 aydır bu qapınızı bir döyüb icra hakimiyyətindən, icra nümayəndələrindən xanımı çək. Bələdiyyədən maraqlanıblarmı sizlə? Yox. Mən 2 aydır yoldaşım gedənlə, mən sosialla bağlı Hasan xidmətə gedirəm, mənlə yoldaşımı tələb edirlər. Yoldaşın gəlsin, qol çəksin. Mən yoldaşımı Şuşadan necə gətirim? Nətər gətirim mən onu? Heç Şuşaya heç belə gedəndə mən onu nətər gedim gətirim? Mənə sosial düzətmirlər. Deyirlər, yoldaşının imzası lazımdır. Ümumiyyətcə əvvəllər almışsınız? Almışam, 2 il müddətində aldım. Aha. Ondan sonra mənim sosialım kəsildi. Aha. İndi bugün mən gedirəm, gəlib, dünən də getmişəm. Hə. Mənə deyirlər, yox, gərək yoldaşın, gələ, qol çəkə. Bəs necə dolanırsınız? Vallahi heç nə, elə hərə 1 kilo qənd alır, heylərinlə mən balamı saxlayıram. O da olmur ki. Mənim yoldaşım, mən fəxr edirəm yoldaşımla. Mənim yoldaşım gedib torpaqlarımız azad olub. Amma sadəcə olaraq mənə köməklik eləsinlər. Mənim sosialımı düzəltsinlər barım. Yoldaşım da haçan olsa gələcək. Tək sağ salamat, hamı evinə gəlsin mənim yoldaşım üçün. Bəs yaxşı, siz onlara demirsiniz ki, bu gələnə qədər mən az qalmalıyam bir evdə. Deyirəm, mənə deyir ki, get deyir, nətər dolansan dolan deyir. Hə. Necə dolanmalıyam? Sizə kim deyir onu, xanım? Mənə sosial düzəltdirən yer. Deyir, belə Hasan xidmət. Hasan xidmətdə oturan bacı. İcra hakimiyyətini sizə nə? Ona da getdim. Mənə dedilər, biz o işə baxmırıq. Bəs deyən siz nəyə baxırsınız? Bu ilə ancaq işiniz dükan tikmək, satmaqdır, torpaq satmaqdır. Baxmıram. Və mən uşaqlarımı necə saxlamalıyam? 2 aydır ki, evə çörək girmir. Yox. Gəlir yox. Yoxdur, gəlir yox. Nə qədər sosial yardım alırdın, xan? 2 il müddətində aldım 188 manat. Dolana bilirdiniz mi onunla? Onda yaxşı idi, dolanırdım. Amma indi bugün dolana bilmirəm ki, yoxdur, yoldaşım yoxdur, hökumətdən gəlirim yoxdur. Necə dolanmalıyam? Sizin qadanız alın. Mənim oğlum istəyir oxuya, tara gedə. Mən oğlumu hazırlığa göndərəmirəm, çünki imkanım yox. İstəyərəm oğlum oxusun. Ali savadlı olsun. Dədəsi kimi fəhlə olmasın.
Ama neyim yok. Özə şəraitsiz bir evde yaşayırsın. Bir dənə bax çək o zaboru da çək böyle gördə zabor varsa. Bir abırçılıq deyə Allah'a and olsun biz bu dövlət orqanlarının qarşısında necə deyim bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu cənab Sahib babaya bir əncam çəksəydi bu ailələrə. A qardaş sən Allah bu sistemi yığışdırın. Bu insanları bu vəziyyətdə incitməyin. A qardaş belə şəraitdə insan yaşayır. 180 manat sosial yardım verirsiniz. İndi də bunun yoldaşı hərbidədir. Bəs bu adam neynəsin, necə dolansın, necə yaşasın? Məsəl üçün, bəs iki aydır evinizə çörək gəlmir. Necə dolansın, xanım? Deyirsiniz, cəmaat gömülür. Bəs oxumanla da yaşamaq çətindir. Bənə çətindir. Hərə bir manatlıq çörək alıb verməklə olmur ki. Olmur. Uşaqla. Mən daxanın altında uşaqla tək qalmışam. Maraqlanan yoxdur. Pis bələdiyə də gəlib maraqlanan. Yox. Bələdiyənin oğru gedib hərbiyə. O, xəbərim yoxdur. Mən İcra nümayəndəsi gedib oğlu? Bilmirəm. Xəbərim yoxdur ondan. Mən yoldaşımla fəxr edirəm, qardaş. Mənim yoldaşım torpaqlarımız üçün gedibdi. Torpaqlarımız bizə qayıtdı. Mən ona fəxr edirəm yoldaşımla. Mənim yoldaşım ciyar xəstəsidir. Mənim yoldaşım dayanmadı. Torpağımız üçün getdi. Amma sizə də bu cür münasibət göstərirlər. Gedirəm, ma deyir ki, ged otur evin altında. Ha, bax, yoldaşın gələr, sağa deyir, onda gələr. Yoldaşın imzanı atar, deyir, sosial alarsan. Neynə məliyəm? Deyirəm, onda siz saxlayın da, mənim balalarımı siz saxlayın. Deyir, mənim nəvəcimə də sənə balalarını saxlayıram. Və mən necə saxlamalıyam bunları? Qarantin müddətində, baxın, necə saxlamalıyam? Mən balalarım nə yeməlidir? Xaş eləm də, bax, baxsınlar. İmkanlı şəxslər, baxsın, görsün necə dolanmam, necə uşaq saxlayıram. Hərə bir manatlıq çörək alıb verməklə olmur ki. Bəs, xanıma sarıq. Xanım, yəni burdan, ümumiyyətlə danışırsınız yoldaşınızla? Ara bir həzən giyir. Nə deyir? Bax, belə bir münasibəti demirsən ona ki, sən... Deyirəm, deyirlər, niyə sənə köməkliyə eləmirlər? Deyirəm, köməkliyə eləmirlər. Mən gedirəm, sosial da düzətmirlər. Deyir, heç nə olmaz. Tək prezidentimizin canı sağ olsun. Mən gələndə hər şey düzələr. Adın nədir? Nasim. Nasim, neçə yaşın var? 10-11. 11 yaşın var. Bəli. Nə arzuluyorsan, Nasim? Prezidentin canı sağ olsun. Atamla fəxr edirəm ki, gedib torpaqları aldı. Başa düşürsən mi ki, yəni sizə sosial vermirlər, səni incidirlər, git gələ salırlar? Mamam başçıya dedi, başçı mamamın üstünə qışqırdı. Ki, get, özün saxla. Bərdən cırabatçı. Vidadçı. Hə, o hansan xidmətdə oturan? Yox, notarius. Hə. Mərdan. Hə. O qışqırdı mamanın üstünə. Xalama deyir ki, mən xalam aparmışdı. Hə. Ki də bunlara bax. Xalama deyir, apar sən saxla. Xalam deyir, mən saxlayıram da. Əyinləridir, başlardır, hərə bir paltar alır, verir. Bir çörək verir. Onunla olmur ki. Deyir, apar sən saxla. Ha, bax, deyir, yoldaşı gələr, onda da gələr, imza atar. Və mən nə bilim, mənim yoldaşım ha, bax, gələcəkdir. Ma deyir ki, mən sənin yoldaşını deyir, məcbur eləmişəm ki, get döyüşə. Və mənim yoldaşım getməlidir. Kimlər getməlidir? Mənim yoldaşım getməlidir. Mənim yoldaşım getməlidir. Kim getməlidir? Mənim yoldaşım getməsin, o birisi getməsin, bu birisi getməsin. Kim getməlidir? Bənə torpaqlarımız özümüzə qayıtdı, bugünə şükür. O torpaqlarda mən olmasam da, o torpaqlarda mən yaşamasam da, mən fəxr eləyirəm ki, mənim torpaqlarım özümüzə qayıtdı. Mən onunla fəxr eləyirəm. Mən Ali Baş Komandamızdan fəxr eləyirəm. Mənim o cür mənim prezidentim var. Bizim torpaqlarımız özümüzə qayıtdı. Sağ salamat da yoldaşım gələr, hər şey yaxşı olar. Amma məmur özbaşınalığı da var. Hə. Həyatdır da hərə bir şeylə fəxr edir. Bərdən icrabatçı malı ilə, mülkü ilə, bahalı evləri ilə, maşınları ilə. Ailələr də var ki, bax, belə bir daxmada xoşbəxt yaşayır. Və o məmurlardan fərqli olaraq onlar qorxusuz, rahat, heç nəyi gözün almadan rahat, xoşbəxt yaşayır. Nə bilim, mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və adiyyatı dövlət orqanları vətəndaşın bu cür yaşayışına göz yummayacaq. Ən azından vicdanı olan hər bir məmur.